Vaxtınız xeyir olsun Şəhidin Səsi proqramının dəyərli izləyiciləri. Bugün vətənimizin suverenliyi və bütövlüyü uğrunda qəhrəmancasına şəhid olmuş İlqar Əhmədovun evindəyik. Bugün onun anım mərasimidir və həmin anım mərasimini sizlərə təqdim edəcəyik. Keçid edək tədbiri izləməyə. Salam değerli izleyicilerimiz, değerli qonaqlarımız. Bugün İgid qəhrəman oğullarımızdan biri İlqar Əhmədovun ocağındayıq. Allah bütün şəhidlərimizin məkanını cənnət, məqamlarını uca etsin. Bugün İlqar Əhmədovun qardaşı, İlqar Əhmədovun da Mövlud günüdür. Allah hər iki qardaşın məqamlarını uca etsin. Gəlin birlikdə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda qəhrəmanlıqla şəhidlik zirvəsinə ucanan İgid oğullarımızın xatirəsini bir dəqiqə sükutla yad edək. Məkanları cənnət olsun, məkanları uca olsun. Allah hər birinizə səbir versin, dəyərli ana bacılarımız. Nə qədər çətin olsa da, nə qədər ağır olsa da, Leyla ana da, Adil ata da hər zaman ayaqda dik durmağa çalışırlar. Onlar üçün oğul həsrəti, oğul dərdi nə qədər üzücü olsa, ağır olsa da Leyla ana çalışır ki, hər zaman şəhid ailələri ilə birlikdə öz dərdini götürüb gedib, özünü ovundursun, ayaqda möhkəm qalsın ki, qoşa oğullarını əbədiyyən tarixlərdə yaşatsın. İlk dəfə Leyla xanıma, Adil ataya, atalıq, analıq hissini yaşadan iki qəhrəman oğullar bugün cənnətdədir, cənnət qardaşıdırlar. Ruhunuz şad olsun, İgid oğullar. Bugün biz çox istəyərdik ki, bu oğulların toy gününə, nişan gününə, xeyirli günlərlə yığışaq. Amma qismət, talih beləymiş. Payız biz günündə dünyaya gəldi bizim Vüqar balamız. Dünyasını dəyişmədən öncə atasına, anasına, qardaşına, vətəninə bağlı bir oğul oldu. Vətəni üçün canım fəda elədi bizim oğullarımız. Burada mən bayaqdan fikir verirəm, solmaz ana qapıdan girənlər göz yaşlarına hakim ola bilmir. Biz bu ailədə dəfələrlə olmuşuq. Özümüzə borc bildik ki, yenə ailənin yanında olaq. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Rauf Əlim oradadır bizim dəyərlimiz. Aynə xanım sizə də sonsuz təşəkkür edirəm ki, ailənin yanında olub öz mənəvi dəstəyinizi göstərsiniz. Mən istəyirəm ilk sözü, həmişə biz deyirik, analar baş tacımız, bəli, atalar da bizim baş tacımızdır. Elə ilk sözü Adil dayıdan başlayaq. Adil dayı bir-iki kəlmə öz ürək sözlərini çatdırsın bizim izləyicilərimizə. Demək istəyirəm ki, düzdür, biraz nəysə çətindir danışmaq. Mən əvvəla bu gələnlərin hamısına minnətdarlığımı bildirirəm ki, bugün də gəlib bizi dərdimizə şərik olaraq bizi yad edirlər. Əlbəttə bu oğulları itirmək biraz çətindir. Onların yəni doğum tarixləri və ölüm tarixlərini həmişə qeyd edirik. Subay gedənlərin ona görə də biraz çətindir danışmaq. Yenə də minnətdarlıq bildirirəm ki, gəlib bizim dərdimizə şərik olub, bizimlə bu günü qeyd edirsiniz. Allah bütün şəhidlərə rəhmət eləsin. Bu qədər. Çox sağ ol Adil ata. Mən Adil ataya həmişə Adil dayı deyərək müraciət edirəm. Allah sizə sağlıqlı ömür versin. Siz bizim üçün çox əziz, çox doğmasınız. Bu qapıdan içəri girəndə elə bilirik ki, öz evimizə gəldik. Təşəkkür edirəm sizə, minnətdarım. Leyla ananın həm ayaqda möhkəm, qürurlu dayanmağı, amma həm də o qəm yükünü bax bu balaca çiyinlərində o ağır yükü daşımağı həqiqətən də çox şərəflidir, qürurludur ki, Leyla ana o adı şərəflə daşıyıb. Bugün həm Vüqarın günüdür, həm İlqarın günüdür. Mən istəyirəm siz elə ilk öncə Vüqardan başlayasınız. Mən şəhid kəşfiyyatçı Əhmədov İlqarın anası Əhmədova Leyliyam.
Mənim Buqar ikinci övladımdır. Buqar ali məktəbi qurtardıqdan sonra əskərliyini çəkib. Əskərlikdən sonra o Avropanın Stockholm şəhərinə gedib, orada diaspor cəmiyyəti yaratdı. O diaspor cəmiyyətində o yarışlarının, idman yarışlarının, Azərbaycanın bütün hər cür, hər tərəfli tanıtmağa çalışdı. Buqar çox ağıllı, kəmallı uşaq idi. O 5 dil bilirdi. O dil bilməyinlə də o qardaşına görə o bütün səyini, bütün gücünü, bütün qüvvətini Azərbaycan dövlətinə sərf elədi. 2010-cu ildə o mənim xəstəliyimlə əlaqədar olaraq Azərbaycana qayıtdı və mənim də dərdimə, qardaşının da dərdinə dözə bilməyib, o qəfildən ürəyini partlatdı. Həyatına son qoyuldu. İkinci övladım Buqar, o da ali savadlı idi. Qafur Məmmədovunda Hərbi Akademiyanın Elektromexanika fakültəsini oxudu. 4-cü kursa keçəndə o Azərbaycanın ağır günlərinə tab gətirə bilmədi. 4-cü kursunu oxuyurdu, sonra 4-cü kursu qiyabı keçdi. Qiyabı keçə-keçə o həm də Terahnotel kursunu oxudu. Terahnotel kursunu oxuyandan sonra o özü gedib Varenkamata öz xahişi ilə əskəriyə gedib. Biri 8 ay kəşfiyyatçı olub. O qəşəng idmanı yaxşı bildiyinə görə, qabaqçı olduğuna görə onu kəşfiyyat bölümünə götürmüşdü. 2000-ci ilin yanvar ayının 26-sında o sonuncu dəfə kəşfiyyata gedəndə erməni minasına tuş gəlib, o həyatını Azərbaycana qurban verdi. Mən iki övladımın hər ikisi ilə qürur duyub, fəxr eləyirəm. Ona görə qürur duyub, fəxr eləyirəm ki, mənim hər iki övladım eldən getməyib. Eldən gedənlərdən oldu, evdən gedənlərdən olmadılar. Məhz məni yaşadan budur. Hər birinizə də öz təşəkkürümü bildirirəm, ayrı-ayrılıqda bir-bir hamınızı. Raciə xanım, sizə də bugünkü tədbiri təşkil etdiyinizə görə Allah sizdən də razı olsun. Allah bir balanı xoşbəxt eləsin. Analar hər zaman birinci danışırıq, ilk sözü analar danışır, amma istəyirəm bu dəfə bizim qonaqlarımız danışır. Bu arada mən xeyir-sevər Leyla Əhmədovaya sonsuz təşəkkürümü bildirirəm ki, hər zaman çalışır ki, öz diqqət qayğısını bizim analarımızdan, bacılarımızdan ayırmasın. Ona sonsuz təşəkkür edirəm. Və elə ilk öncə istəyirəm ağsaqqal olaraq Rauf müəllimə, Rauf İlyasoğluya, Həkəri qəzetinin təsisçi, baş redaktorun daima şəhid-sevər olan Rauf müəllimə söz verək. Buyurun. O vətəni qoruyan o oğullar, o şəhidlərin hesabına vətəndir. Şəhid anadan olanda, doğulanda onun alnına yazılır ki, sən gedib vətən uğrunda şəhid olarsan. Şəhidlər, bir dənə doğum tarixi var şəhidlərin, ölüm tarixi yoxdur, adı qardaş. Çünki şəhidlər heç vaxt ölmüş. Yəni, Quranda da yazılıb, dini kitablarda da yazılıb ki, şəhidlər əbədi qalır, cənnətdədir, Allahın yanındadır, onlar heç vaxt unudulmur. Və onu unutmayan o sizin kimi atalara, analara, şəhid analarına öz təşəkkürümü bildirirəm. Bizim borcumuzdur şəhidlərdən nə qədər canımızda can var yazmaq. Mən Kamilə xanıma öz təşəkkürümü bildirirəm ki, şəhid ailələrinə yox. Bugün bu kitabın təqdimatına baxdım. Raziyə xanım, Raziyə Kamil qızı, deməli, burada nə qədər bu tür şəhidlərimiz haqqında yazıbdır, onların analarının qəlbini sevindiribdir. Mən də bir neçə şəhid haqqında kitab yazmışım. Doğrudan çox çətindir şəhid haqqında yazmaq kitab. Amma bir tərəfdən qürurludur. Çünki şəhiddən yaza-yaza biz özümüz də onları elə bir ki, təskinlik tapırıq ürəyimizdə. Mən ilk növbədə adı qardaş sizə öz təşəkkürümü bildirirəm. Leyla xanım, səbirli olurun. Eləcə də bax, burada göz yaşları axıdan o analarının qarşısında baş edirəm. Ağlamayın. Şəhidlər ölməz ağlamazlar. Ona görə siz başınızı dik tutun. Hara geçsəniz belə ürəklə gedin. Çünki biz hər birimiz bu dünyadan nə vaxtsa var, dünyamızı dəyişir. Amma şəhidlər əbədi qalacaqlar. Ona görə də siz səbirli olun, möhkəm olun, dözümlü olun. Allaha biz şükür eləyək ki, o bu qədər o torpaqlarımız işğaldan azad olur. Neçə vətən oğulları, vətən qızları, vətən övladları, körpələrimiz orada süngüyə çəkildi.
bir facia oldu. Bəşərin faciəsi oldu. Və elə burada bizim bir Xocalı sakinimiz var. Xocalı tanıtımı soyqırımı İctimai Birliyinin deməli sədr müavini Aynə xanım yanımızdadır. İstəyirəm ki, Aynə xanım da bugün öz ürək sözlərini bildirsin. Həm Qarabağlı olaraq, həm Xocalı olaraq, həm Azərbaycanın səsi olaraq öz sözlərini analarımıza çatdırsın. Buyurun. Siz hər şəhid haqqında yazı yazanda onun taleyini, onun anasının çəkdiyi acını görürsünüz. Mən Leyla ana başda olmaqla buradakı olan şəhid analarına, şəhid ailələrinin hər birinə Allah sizə səbir versin deyirəm. O bir misal var, həmişə deyirlər, şəhidlər ölməzdilər. Bəli, şəhidlər ölməzdilər. Şəhidlər ucaldığı gün analar ölür. Şəhidlər yaşayır, amma onları yaşadan analar isə həmin gündən ölü sayılır. Bu yaxınlarda da Xocalıdan bir itkinin anası rəhmətə getdi. Özü Xocalı şəhərindən idi, onlara Xocalıdan ev vermişdilər. Qadına ev verilən gün ürəyə partladı. Dedi, mən itkin oğlumsuz ora getməyi heç vaxt düşünmürəm. Bunu deyirəm ki, Leyla anaya heç bir sözün təsəllisi yoxdur. Allah o iki övladınızın ikisinin də məqamını uca eləsin. O şəhidlərə Allah rəhmət eləsin demək olmaz. Onlar ölmürlər çünki. Onların məqamları uca olsun. Sizin elə o bir oğlunuz da anasının, qardaşının yolunda şəhid olaraq gedib və elə onu da şəhid sayıram. Bir ana üçün həqiqətən də çox ağırdır, amma yenə də Allah o Adil dayıya da, sizə də səbir versin ki, o övladlarınızı yaşadasınız. Belə yazıçılarımız, yazarlarımız onların tarixdə qalmaq üçün də əllərindən gələni eləyirlər. Çox ağırdır həqiqətən də. Mən bir Xocalı sakini kimi, Xocalı soyqırımını görən bir insan kimi sizə təsəlli olsun deyə deyirəm. Orada da elə ev var idi ki, bir evin içində heç kim qalmamışdı. Nə ata, nə ana. Bugün ora evlər var ki, evin işığını yandıra biləcək bir insan yoxdur ki, qayıtsın, yəni ailə 8 yox, 9 sələ ailə tamamilə məhv olub. Neçə ailələr başsız qalıb, neçə uşaqlar, mən bayaq elə danışırdım, Xocalıda qalan o hardasa 30-a yaxın hər iki valideynini itirmiş şəhid uşaqları var ki, onlar nə zülümlərlə böyüdülər. Allah bütün şəhidlərimizin məqamını uca eləsin. Allah sizlərin hər birinə səbir versin. Sizlərin hər birinizin qarşısında baş əyirəm və o gün olsun ki, elə hamınızı Xocalıda, Qarabağda qonaq kimi qarşılayaq ki, sizin övladlarınızın qanı o torpağa tökülür və ruhları da o torpaqdadır. Allah hər birinizə səbir versin. Əllərinizdən öpürəm. Çox sağ olun. Leyla xanım Əhmədova. Leyla xanım Leyla ananın adaşıdır. Hər zaman Leyla anaya annem deyə müraciət edir. Elə bu gündən Leyla anaya mənəvi dəstək olmaq üçün Leyla xanım buradadır. Buyurun Leyla xanım. Hər birinizi salamlayıram. Bugünkü gələcəkdə Leyla ananın yanında olmaq özündə borc bildik. Mən bütün şəhidlərin məkanı cənnət olsun deyirəm. Baba dilim gəlmir, doğrudan rəhmət demək olar, ölmükdür, ayrılıqdan demişkən. Allah hər birimizə səbir versin. Leyla ana bizim dəyərli anamızdır, Hacı xanımdır. Fəmilimiz də birdir, adımız da, daşımız da birdir. Həm Əhmədin Əhmədovayam, Leyla ana Əhmədovadır. Adı qardaşım, Allah sizə səbir versin. Razi xanım, sizə təşəkkürümü bildirirəm. Doğrudan hər zaman siz şəhid ailələrinin yanında olursunuz. O kitabı yazmaq nə deməkdir, adı qardaşımız bayaq qeyd elədi. Həm də nə gün rəçkirsiniz, həm də yaşadırsınız, siz şəhidləri yaşadırsınız. Bu kitablar əbədi gələcək körpələrimizdir, gənclərimizdir, hamısı baxın, yaşadırıq bunları. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun, sizə təşəkkürümü bildirirəm. Füzuli rayonunun uğruna qəhrəmanlıq və şəhidlik zirvəsinə ucalan Salih Əliyevin anası Solmaz ana yanımızdadır. Küçə qapısından girəndən Solmaz ana göz yaşlarına hakim ola bilmədi. Solmaz ana, bilirəm, çox çətindir. Siz də evlat həsrəti ilə yaşayırsınız. Siz də Salihin toyunu görmək istəyirsiniz. Qismət. İstəyirəm ki, bir-iki kəlmə Leyla anaya öz mənəvi dəstəyinizi göstərəsiniz.
Allah sizi var eləsin. Şəhidlərimizə dəyər verənlər Allah dəyər versin. Leyla bacı sizə də can sağlıq arzulayıram. Biz birinin dərdini çəkə bilmirik. Siz ikisinin dərdini həqiqətən də çox çətindir sizə, bilirəm. Yəni, onların ikisini də oradan görəndən özümü saxlaya bilmirəm. Çünki bir anla fikirləşir insan ki, birinin dərdini çəkmək olmur, ikisinin dərdini çəkmək çox çətindir. Allah sizə səbir versin, qardaş. Allah sizə razı olsun. Ali xan, bayaq deyirsiniz, Xocalıda qanları tökülüb şəhidlərimizin. Çox təəssüf ki, mən Salih həmişə ata evimdə görürəm. Amma Salih heç ata evim, mənim ata evimi görməmişdi. Mən həmişə yuxuda onu orada görürəm. Qarabağda, bizim rayonunda. Yuxularımı çox, gələndən çox orada görürəm. Heç buradakı evlərimizə gəlmir. Həmişə orada səsləyir. Nə olursa orada olur. Mən bilirəm, onlar oradadılar. Sağ olsun dövlətimiz, millətimiz, xalqımız sağ olsun. Allah şəhidlərimizin məqamını uca eləsin, qazilərimizə can sağlığı versin, əskərlərimizi, zabitlərimizi Allah qorusun. Allah bir daha heç bir anıya evlad acısı yaşatmasın. Bu da bizim qismətimiz oldu. Amma düzdür, acıdır, çətindir, amma qürurludur, fəxirlidir. Fəxr edirəm ki, mən Salihin anasıyım. Onun kimi bu bir analar da acımızı çəkirik, amma qürurla çəkirik. Atalı, analı, sonra isə ailə qurdu, bəxtəvər bir xanım oldu, gəlin oldu. Ana oldu, evlad, oğul, uşağı gəlsi oldu. Amma çox təəssüf ki, həm qürurlu, həm sevincli, həm ağır. Bugün mənim qabağımda böyüyən o qızcığaz indi şəhid anasıdır. Ən gənc anamız, gənc yaşında saçlarına dərmişən xanım ana. Sarı ləqəbli Samir Xudiyevin anası kəşfiyyatçı, komanda. İstəyirəm ki, nə qədər ağır olsa da, qisas əməliyyatları zamanı şəhidlik zirvəsinə ucaldı o oğul. İstəyirəm ki, xanım ana, bir-iki kəlmə sizə danışasınız. Səbir gözümü istəyirəm. Çətindir çox. Allah bizim şəhidlərimizin yerlərini cənnət məkan eləsin, yolçunda yazsın. Çox ağır mənim üçün danışmaq. Ramil Rəhimov. Antiterror tədbirləri zamanı Ağdərə rayonu Sırxavənd kəndində gedən bu ağır döyüşlərdə döyüş yoldaşlarını xilas edərkən düşmən gülləsinə tuş gəldi. Onun şəhid olduğu torpaqları ziyarət etmək mənə də qismət oldu. Hər daşın, hər qayanın dalında sanki bir Salih, bir Ramil, bir Samir, bir İlqar var idi. Bugün istəyirəm ki, Gülhəvvana da öz ürək sözlərini çatdırsın. Buyur Gülhəvvana. 19'u 2023 il. Ramil ki bizim iki kız emaneti koydu gitti. Birinin hiç yüzünü görmedi. Bir evladı var idi, ikinci evladı özünden sonra dünyaya geldi. Bunu yani bilirler, bunlar bilmeyenler için deyirəm. Özünün ad günündə dünyaya gəlib, adını da özü qoyub getmişdi. Yağmur. Elə Yağmur bala öz adına layiqdir. Yağmurdur elə. Necə deyim, görənlər elə deyil, atasının kopyasıdır. Bayaq Xocalı, Xankəndi haqqında burada söhbət elədik. Mən özümdən asılı olmayaraq, düzdür, oğul itkisi ağırdı, amma çox qürurlandım. Çünki o torpaqları erməniləri qovub çıxardanların biri də mənim balamdır. Axırıncı əməliyyatlarda Ağdərəni, Xocavəndi, Xocalını, Xankəndini azad edənlərdən biri də mənim balam olubdur. Bu o qədər qürur verici, o qədər fərq edici ki, amma ağlamaya da bilmirik. Çünki biz balamızı qucaqlaya bilmirik, səsini eşitmirik, onlara toxuna bilmirik, onları duya bilmirik. Bu çətindir, amma fəxr edirik, qürur duyuruq ki, torpağımızın azadlığı uğrunda bizim də balamızın azadlıqda da olsa payı var. Bu da bizə fəxr hissi yaşadır, qürur hissi yaşadır. Mən də bu analara səbir diləyirəm. Burada olmayan ürəkləri qurdulan analara, hamısına. Allah şəhidlərimizin ruhunu şad eləsin, məqamları uca olsun. Leylana, biz sənə baxırıq, təsəlli tapırıq. Allah sənə can sağlıq versin. Siz bizim örnəyimizsiniz. Biz sizi özümüzə örnək götürmüşük. Sizin
rəftarınız, sizin danışığınız, sizin oturuşunuz, duruşunuz, danışığınız, hər şeyin, sizin o qürurla durmağınız, özünüzü ayaqda dik tutmağınız, həmişə sizi bax, elə görmək istəyirik biz. Heç zaman başınızı aşağı əyməyin, siz qəhrəman oğulların anasısınız. Biz də sizin yanınızdayıq. Mən də özümə borc bildim bugünkü günü Adil qardaşım, Leyla ananın yanında olmağı. Allah Vüqar balamızın, İlqar balamızın ruhunu şad etsin. Məkanları cənnət olsun. Allah səbir versin. Mən istəyirəm sizlərin hansının öz ürək sözləri varsa, buyurun danışın. Şəhid anaları fərqi yoxdur, İlqardır ya, başqaları. Hamınız bizim üçün əzizsiniz, dəyərlisiniz. Hamınızın əlinizi o şəhidləri böyüdən, oğulları böyüdən əllərinizdən öpürəm. Hamınızın ürəyinizi öpürəm, ürəyiniz var olsun. Nə yaxşı gün Leylanın yanındasınız. Leyliyə gələndə biz hamımızın sözümüzü tutar. Çox çətindir. Heç kimi yoxdur. Deyəsin Leyla, nəvən sağ olsun, balan sağ olsun. Bu iki igid övladın o qədər arzuları var ki, bizim ürəyimizdə, qəlbimizdə ki, biz onları heç nə edə bilməmişik. Toyları olmuyor, övladları olmuyor, nişanələri yox. Amma qürur duyuruq ki, o oğullar bizim torpaqlarımıza azad edir. Sizə təşəkkür edirəm. Var olun ki, bugün Leylanın yanındasınız. Allah Leyliyə də, Adil qardaşıma da böyük səbəbindən versin. Biz həmişə onların yanındayıq, amma həmişə dilimiz qısa kimi bilmirik nə təsəvvür edir, nə deyək, nə ilə bunlar oldu. Amma o qədər böyük ürəkləri var ki, onların ürəyinə qurban olur. Çox gözəl ürəklər var. Var olun, təşəkkür edirəm. Nə yaxşı bir yoldasınız. Siz sağ olun, siz var olun. Bizimkin həqiqətən Leyla ananın yeri başqadır, özəldir. Bugün Leyla ananın yanında övladları olmasa belə, Leyla ana hər kəsin yanında öz adı ilə, öz əməli ilə hörmətini qazanıb. Yəni onu hər kəs, hər qadın, hər ana bacarmır. Leyla ana onu bacarıb ki, öz hörmətini, öz qürurunu, ismətini saxlaya bilir. Leyla anaya mən təşəkkür edirəm. Leyla ana elə bütün xanımlarımıza bir örnəkdir. Allah bütün şəhid analarımıza səbir, atalarımıza səbir versin. Mən sizi kövrətsəm də istəyirəm ki, bir-iki kəlmə qələm aldıqlarımdan oxuyum sizlərə. Sənin üçün mən nə qədər dərd çəkirəm, Vüqar balam. Heç ağlıma gəlməzdi ki, sənə qalam həsrət balam. Həsrətindən sıxılıram, günü-gündən məhv oluram. Yoxdur gücüm, yıxılıram, qalmayıbdır taqət balam. İgid balam, şəhid balam, İlqar balam. Sən böyüyüb igid oldun, cəsur oldun, çox mərd oldun. Vətən üçün şəhid oldun, belə oldu qismət balam. İgid balam, İlqar balam, şəhid balam. Bugün sənin ad günündür, Vüqar balam. Yığışıbdır həm dostlar, həm tanışlar, həm doğmalar, həm də yadlar. Sənsiz keçən ad günündə mübarəkdir Vüqar balam, İgid balam, qəhrəman balam. Leyla ana, mən sizə Allahdan səbir diləyirəm. Bugün mən bu evə, bu ailəyə əli boş gəlmədim. Yeni bir kitabın işığı görüb, İgid qəhrəman oğulların xatirəsinə həsr etmişəm. Hələ təqdimatı belə olmayıb. Bugün istədim ki, burada oturan analarımıza o kitabları təqdim edeyim. Elə bu kitabı da həsr eləmişəm Vüqar, İlqar qardaşların xatirəsinə. Ya da xatirələr. Həqiqətən də bu kitabda xatirələr dilə gəlir. Anaların dillərindən yazılmış bir kitabdır. Anaların fikirlərini qələmə almışam. Leyla ana, ilk kitabın ilk oxucusu siz olacaqsınız. Yəni, yeni çıxmış bu kitabın ilk oxucusu siz olacaqsınız. Mənə göstərdiyiniz etimada görə bütün şəhid analarına mən sonsuz təşəkkürümü bildirirəm ki, oğlanları haqqında, bu qəhrəman oğullar haqqında yazmağı mənə etimad göstərirlər. Dəstəyiniz üçün sizə sonsuz minnətdaram. Cavan balalarımız gedib, evdə şəkilləri çox, bircə səsləmələri yoxdur. Allah
Cəmi şəhidlərimizə də cavan balalarımızın məkanı cənnət eləsin. Nur mələklərə yoldaş olsun. Onların əzizlərinə səbir, təmkin, dözüm versin. Razı xanım, sizə ürəkdən təşəkkür edirəm. Nə yaxşı ki, sizi tanımışam. Sən mənim övladlarımı bütün kitablarında, jurnallarında təqdim edib tanıdırsan. Bir daha təşəkkür edirəm. Mən sizə sonsuz təşəkkür edirəm Leyla ana, minnətdaram. Bu kitabı isə Ramil Rəhmovun anasına təqdim edirəm. Güləvva ana, bu Ramilin xatirəsinə həsr olunmuşdur. Allah sizə bolluca səbir versin. Mənim sevdiyim bütün şəhidləri sevirəm. Bütün şəhidlərin aşıqıyım. Amma bu lap körpədir. Lap körpədir. Onun, bax, bu oğlanın dəfnində iştirak elədiyim günü heç unutmuram. Solmaz ananın orada fəryad edib özündən getdiyi günü heç unutmuram. Allah xanım bacı sizə səbir versin. Onu da sizə təqdim edirəm. Solmaz ana, bilirəm, Salih'in də arzuları var idi. Salih'in ən böyük arzusu kamandar kimi qəhrəman olmalıydı. Salih uşaqlıqdan kitabların qəhrəmanı olan kamandar olmaq istəyirdi. Elə kamandar kimi də qəhrəman oldu. Allah məkanı cənnət eləsin. Ruhu qarşısında baş əyirəm Salih balamızın da. Allah can sağlığı versin. Ən çox mən ağladan bu düşən xatirələr sözüdür. Bəli, xatirələr hər zaman bizim yaddaşımızda yaşayır. Hər bir kəsin özünün ürəyinin gizli bir yerində heç kimə söyləmədiyi xatirələr var. Mən də çalışdım ki, bu kitabda o xatirələri dilə gətirim, gücüm çatdığı qədər. Biz, Rauf müəllim özü də bilir, qələmimizi mürəkkəbə yox, bu mövzuda yazanda ürəyimizin qanına batırıb o mövzuya müraciət edirik. Allah bütün şəhidlərimizin məkanı cənnət eləsin. Vüqar İlqar qardaşlarının ruhları şad olsun. Bugün Vüqarın işığına, İlqarın işığına toplaşmışıq. Ruhunuz şad olsun, igid oğullar. Leyla ananın, Adil dayının, qoşa qanadları bir ömür boyu tarixlərdə yaşayacaq, əbədi iz qoyan oğullar. Dəyərli izləyicilərimiz, bugün bizim bir qonağımız da var. Deyir, aslanın erkəyi dişisi olmaz. Qarabağ elindən olan və bütün Azərbaycanın rayonlarını bölgə-bölgə ziyarət edən vətənpərvər xanım. Dəmir Yumruq Ayfa Cəmiyyətinin sədri Ülviyə xanım yanımızdadır. O da bugün dəvətimizlə Leyla ananı ziyarətə gəlib. Buyurun Ülviyə xanım, söz sizindir. Çox sağ olun Raziyə xanım, bugün məni dəvət etdiyiniz üçün. Bilirsiniz ki, biz hər yerdə oluruq, ancaq gərək bilək ki, hansı şəhidin bugün ya mövzudur, ya anım gündür ki, biz ora gələk. Yəni, belə vətənpərvər, ürəyi açıq olan qızlarımızın, bacılarımızın sayəsində biz onu bir-birimizlə əlaqə yaratıb bilirik. Raziyə xanım da bizim kimi artıq 5 ildən artıqdır. Onun yaradıcılığı, şəhid ailələrinin yanında olmağı, qazilərin yanında olmağı və kənd-kənd, qapı-qapı gəzmək çətindir. Bakı ərazisində Raziyə xanım, özünüz bilirsiniz ki, asansındır. Bakıda binirsən marşruta, metroya, lazım olan yerlərə gezib gələ bilirsən. Ancaq rayonlara, kəndlərə gezmək çox çətindir. Ancaq vətənpərvərlik eşqi sinəndə varsa, sən onda o çətinliyə güc gəlirsən və hər yerdə olmağı özünə borc bilirsən. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canından keçən cəm şəhidlərimizin qarşısında baş əyirəm. Allahdan şəhid ailələrinə səbir və güc diləyirəm. Və biz unutmayaq ki, bizim oğullarımız Vətən müharibəsində öz sağlam canından oldu. Sağlamlığını itirdi. Allah onlara da şəfa versin. Və bir daha Azərbaycanda müharibə olmasın. Dəmir Yumruq Ayfa Cəmiyyətinin kollektiv adından Dəmir Yumruq simvolunu şəhidimizin anasına hədiyyə edib ona öz təşəkkürümüzü bildiririk. Təşəkkür edirəm Ülviyə xanım, Allah razı olsun. Bugünkü gündə siz məni tək qoyunuz yanınızdasınız. Allah sizdən razı olsun. Sizə bir daha öz təşəkkürümüzü edirik. Biz sizə təşəkkür edirik. Biz sizə təşəkkür edirik Leyla ana. Nə yaxşı ki, sizlər varsınız. Və biz bayaq çıxışlarımızı elədik. Elə vətənpərvər Leyla xanım Əhmədovanın da anamıza öz hədiyyəsi var. Leyla xanım zəhmət olmasa sizə hədiyyənizi təqdim edin. Leyla ana gülləri sevdiyi üçün bugün Leyla xanım da istədi ki, Leyla anamıza bax bu gözəl gülləri hədiyyə gətirsin. Hər ikinizə dəyərli xanımlar, sonsuz təşəkkürümü bildirirəm. Nə yaxşı ki, varsınız,
Ne yaxşı ki siz şəhid analarımızın yanında, şəhid valideynlərinin yanında onlara öz mənəvi dəstəyinizi göstərdi. Vətən sağ olsun. Çok sağ olun Leyla Hanım. Size teşekkür ederim. Allah razı olsun ki siz hemşe benim yanımdasınız. Hər borcumuz Bir bacı kimi, bir ana kimi hemşe yanımdasınız. Siz bizim çox Teşekkür əzizsiniz. ederim. Sağ olun. Siz bizim annemizsiniz. Təşəkkür edirik. Eyvanın arasında. Verdiğiniz değere göre size teşekkür ederim. Çok sağ olun. Bugün biz dünyamızı değiştik. 3 ay, 5 ay sonra unudulup gideceğiz. Bak bu qəhrəman oğullarımız əbədiyyən tarixdə qalacaq. Ona görə də siz hər zaman qürurlu olun. Ruhu qarşısında ehtiramla baş əyirik. Var olsun dövlətimiz, dövlətçiliyimiz. Bax bu qəhrəman oğullarımız hər biri Ali Baş Komandanın ətrafında dəmir yumruq kimi birləşərək bugün ərazi bütövlüyümüz, suverenliyimiz bərpa olundu. Allah dövlətimizi, dövlətçiliyimizi, Ali Baş Komandanımızı qorusun. Şəhidlərə salam olsun. Qarabağ Azərbaycandır. Burada iştirak edən media nümayəndələrinə də özümün sonsuz təşəkkürümü bildirirəm. Dəvətimi qəbul edib gəldiyiniz üçün sizin televiziyada sonsuz minnətdaram, rəhbərliyinizə də sonsuz minnətdaram. Çox sağ olun. Allah razı olsun hər birinizdən. Qarabağ Azərbaycandır. Bəli, əziz izləyicilərimiz, bugün şəhid İlqar Əhmədovun anım mərasimini sizlərə təqdim etdik. Onunla sadəcə ailəsi deyil, bütün Azərbaycan xalqı olaraq hər birimiz fəxr edirik. Allah rəhmət eləsin. Gələn buraxılışlarda görüşənədək.